Deniz Hanım, bunun hem Ermənistan daxili səbəblər var, həm də xarici səbəblər var. Ermənistan daxili səbəblər ondan ibarətdir ki, birincisi Paşinyanın güclü müxalifəti var və o çox sərt tənqid olunur. Ona görə də o məcburdur ki, müdafiə və təhlükəsizlik sahəsinə xüsusi diqqət ayırsın və bunu göstərsin. Ki, həqiqətən də, bilirsiniz o hər həftə demək olar ki, parlamentə hesabat verir hansı işlər görür. O hər həftə deyə bilsin ki, mən hansı işləri görürəm, ölkənin durmamışam. Ölkənin müdafiəsi və təhlükəsizliyinə bağlı görürsünüz, nə qədər iş görürəm. Bu daxili auditoriya üçün hesablanmış məsələdir. Xaricə hesablanmış əsas məsələ və bizim üçün təhlükəli, əslində daxili o, onun aldığı silahları biz nəzərə almalıyıq, amma hələlik təhlükəli həddə deyil. Amma xarici siyasətdə təhlükəlidir. O, Ermənistan istəyir ki, bizi provokasiya çəkməklə, necə ki Fransanın bir mənalı şəkildə həm parlamenti ilə, həm prezident başda olmaqla, icra hakimiyyəti ilə açıq şəkildə öz tərəfinə çəkə bilibdir. İstəyir ki, Azərbaycan hərbi gücdən istifadəyə baş vursun ki, o da eyni şeyi Amerikadan əldə eləyə bilsin. Burada əsas mübarizə gedir Amerikanın hansı tərəfdə olacağı ilə. Və biz bunu xüsusi həssaslıqla nəzər almalıyıq. Biz bütün hazırlığı görməliyik, amma Amerika ilə də dil tapmalıyıq. Və əgər hərbi əməliyyat aparacaqsa, yalnız və yalnız Rusiya sülh məramlarının dırnaq arası, nəzarətində olan ərazidə aparmalıyıq. Hansı ki, tam legitimdir. O cümlədən üç tərəfli bəyanata uyğundur. Yəni bilirsiniz, o üç tərəfli bəyanatın tərəfləri hər gün pozulur. Və bu Rusiyanın, Rusiya qarşı təkcə bəyanat pozulduğuna görə yox. Həm də biz əgər inandıra bilsək ki, biz Rusiyanın regiondan, Azərbaycandan çıxması üçün aparırıq bu əməliyyatları. İnanın ki, necə ki Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti İranla bağlı nə bəyanat verdi? Biz hər zaman olduğu kimi Azərbaycanın yanındayız. İnanın ki, bu məsələdə də oxşar bəyanatı biz ala bilərik.